Ermənilərə görə adı dəyişdirilən Azərbaycan filminin hansı olduğunu bilirsiniz? Bu kadrlara diqqətlə baxın. Kişinin qoluna qandalı da gərək. Kişi bursun. Bu filmi 1985-ci ildə Həsən Ağayev-Trabovla Əbdülməhmudov birlikdə çəkiblər. Həsən Ağayev-Trabov elə filmdə də baş roldadır. Ondan başqa Məmnat Qurbanova, Ənvər Həsanov, Rasim Balayev kimi aktyorlar da oynayıb. Filmin adı dəyişdirilib. Buna səbəb ermənlərin onlara divan tutan qara nəbi ilə qaçaq nəbinin səf salmaqları olub. Diləmə görə filmdə erməni qadınların qaçaq nəbinin yanına gəlib kömək istədiyi səhnə də çıxarılıb. Filmin ilk adı elə qaçaq nəbi olub. Əsərin digər adlarını bilirsən isə rəydə yazan